Özlərini qiymətləndirmələri həddən artıq yüksəkdir və başqalarını əzməyə meyilli olurlar. Öz dəyərinin fərqində olur, yəni zəif və güclü tərəflərini, mənfi və müsbət tərəflərini demək olar ki, bilir. Başqalarının uğurları onları qətiyyən sevindirmir və davamlı başqalarının uğurlarını küçümsəyirlər. Başqalarına dəstək verməyi bacarırlar və başqalarının uğurlarına çox rahatlıqla sevinirlər. Tənqidi qətiyyən qəbul edəmirlər və tənqidə qarşı çox böyük və qeyri-adi reaksiyalar verə bilirlər. Bəzi tənqidləri qəbul edə bilirlər və tənqidə açıq olurlar. Davamlı üstünlük qurmaya çalışırlar və manipulyasiyaya meyilli olurlar. Səmimi, təvazökar olurlar, başqalarını əzməyə meyilli olmurlar qətiyyən. Başarısızlıq onlar üçün çox fəlakət bir hadisədir, amma burada qeyd edeyim ki, bütün başarısızlıqdan qorxan insanları egoist deyə bilmərik. Risk atmaqdan qorxmurlar, başarısızlıq onlar üçün fəlakət bir şey sayılmır. Ancaq özlərini düşünürlər və başqalarının hiss və düşüncələrini tamamilə laqeyd yanaşırlar. Daxili sakitliyi və balansı qorumağı bacarırlar. Davamlı şəkildə diqqət və özünü təsdiqə ehtiyac duyurlar və hər zaman başqalarını günahlandırmağa meyilli olurlar. Özlərini təsdiq eləməyə ehtiyac duymurlar.